Bismillah, elhamdülillah, ve salatu ve selamu ala Resulillah ve ala alihi ve ashabihi ve men valeh emme ba'd. Hamımızın ailemiz var. Anamız var, atamız var, əmi, dayı, mama, xala vesaire kimi. Dəvətdə də qardaşlar ilk öncə bir müsəlman ailəsindən başlamalıdır dəvətə. Allah Azze ve Celle Kur'an-ı Kerimdə buyurur وَاَنْذِرْ عَشِرَتَكَ الْاَقْرَبِينَ Yaxın olan qohum əqrabalarına çatdır nəsiyyəti, şəriyyəti. Və bir çoxlarımız valideynlərin, qardaşın, bacının, yaxın ətraflarımızın hələ də İslam'a girmədiklərinə şikayət edirik və yaxud da hidayət olunmalarından şikayət edirik və yaxud da əhl-i sünnə olmamalarından şikayət edirik. Ola bilsin, İslamdadırlar, amma zəlalət firqələrindədirlər, ola bilsin, haqq yolda deyirlər və s. kimi şikayətlərimiz var. Ona görə hədisdə gəlmişdir ki, İmam-ı Tirmidi və İbn-i Məcə Əbu Hureyradan rivayət edib, hikmət möminin itiyidir. Harada görərsə, orada onu götürər. Lakin hədis zəifdir. Albani rahimahullah deyir ki, hədis çox zəifdir. Həmçinin İmam İbn-i Hibban gətirir hədisin zəif olduğunu deyir. Lakin elm əhli deyir ki, mənası doğrudur. Mütləq kimsə bir cahil valideynini, qohum əqrabasını, dostunu, ətrafındakı, istərsən cahil olsun, istərsən İslamda olub zəlalət firqələrdə olsun, istərsən kafir olsun, hansı növdən olursa olsun, madəm ki düz yolda deyil, onu mütləq dəvət eləmək üçün, qardaşlar, hikmət lazımdır. Hikmət bir şeyi yeri yerində etmək deməkdir. Yersiz yerə etdinsə bir hərəkət o hikmətsizlikdir. Elm əhli deyir, hikmət. Yəni ki, elm deməkdir, hikmət ədəb deməkdir, hikmət yumşaqlıq deməkdir, hikmət o insanın hidayətinə səbəb olmaq deməkdir. Allah Azzə və Cəllə Baqara surəsinin 269-cu ayəsində buyurur. Yu'til hikmətə mən yəşə, və mən yu'təl hikmətə fəqəd utiyə xayran kəthirə, və mə yəzzəkkəru illə ulul əlbəb. Allahdır hikməti istədiyinə verən. Kimə hikmət verilibsə, ona böyük bir pay verilibdir və bunu ancaq ağıl sahibləri dərk edə bilər. Allah Azza və Cəllə həmçinin qardaşlar Nəhl surəsinin 125-ci ayəsində buyurur: "Ud'u ilə səbili rabbika bil hikmə." Rabbin yoluna nə ilə dəvət elə? Hikmətlə dəvət elə. Həmçin Allah Azza və Cəllə buyurur Yusuf surəsinin 108-ci ayəsində Qul həzihi səbili ədu'u iləllahi alə basira Ənə və mən ittəbəəni De, bu Allahın yoludur, ona hikmətlə, bəsirətlə dəvət edirəm. Dəvətdə mütləq bir insan ailəsini dəvət edərkən anasını, atasını, qardaşını, bacısını, mamasını, xalasını, dayısını, əmsini və s. kimi və yaxud da dostunu mütləq ən çox fikir verdiyi şey hikmət olmalıdır. Dəvətdə dəvət elədiyin insanın yaşını mütləq nəzərə almalısan və elmi səviyyəsini mütləq nəzərə almalısan. O insanın xasiyyətini mütləq ən azından az da olsa bilməlisən. Və danışdığın saat münasib bir zamanda vaxtı olmalıdır. Danışdığın yer mütləq münasib bir yerdə olmalıdır. Bunların hamısına nəzarət etmək sənin dəvətdə hikmətli olmağın əlamətlərindəndir. Birincisi, həmən insanın yaşına fikir verməyin, onun elmi səviyyəsinə fikir verməyin ki, hətta sən danışdığını o başa düşsün. Nə mənası var? Sən gəl ilə, məsələ, sən gəl otur, anlayış tərəfindən, dünya görüş tərəfindən, və yaxud da mərifət tərəfindən, təhsil tərəfindən zəif olmuş bir adamla sən götür, yüksək səviyyədə ədəbi bir dildə danış. Bunun mənası yoxdur, heç hikmətdən də deyil, bunun səmərəsi də yoxdur. Çünki o, sərə ona başa düşməyəsin. Ona görə əsas məsələ odur ki, sən danışdığın insana təsir edə biləsən, sən danışdığını o insan başa düşə bilər. Dəvət budur, qardaşlar. Mən məsələ, bəzi dəvətçilərin fikir verirəm danışarkən, daha çox bəlağət, daha çox belə deyək, ədəbiyyat tərəfindən yüksək kəlimələr quruluşuna fikir verir.
Bəli, bunu eləmək olar, əgər danışdığın insanların səviyyəsi bunu qəbul edirsən. Yoxsa sən danışdığın insanlar, sənin o bəlağətinə, yüksək səviyyəli kəlmələri, quruluş formana, əgər bu insanlar bunu başa düşmürsə, özünə zəhmət vermə. Çünki sizə onlar başa düşməyəsidirlər. Bu daxildir, qardaşlar, kitab tərcüməsində də çox önəmlidir ki, tərcümə eləyərkən həmişə və yaxud da kitabı təlif eləyərkən, yazarkən mütləq hansı insanlar üçün, hansı səviyyəli insanlar üçün yazırsan, ona uyğun yazmalısan. Çünki əsas məsələ mütləq nədir? Əsas məsələ nədir? Sən fikrini başqasına çatdıra bilməndir. Ona görə Peyğəmbər s.ə.v. sünnəsinə baxsaq görərik ki, bir nəfər gələndə Peyğəmbər s.ə.v. yanına ərəb ləhcələrinin biri ilə danışanda Peyğəmbər s.ə.v. onunla ləhcə ilə danışardı. Onun ləhcəsində danışardı. Bu biri gələndə onun ləhcəsində danışardı. Bu biri gələndə onun ləhcəsində danışardı ki, çünki əsas məsələ insanlara haqqı çatdırmaq, insanları dəvət eləyə bilmək və dəvətdə hikməti tətbiq eləməkdir. Əsas məsələ budur. Ona görə bəzən özünüz görürsünüz mən dərs əsnasında və yaxud da hətta xutbədə belə, hətta tövsiyələrdə belə bəzən muradif olan oxşar kəlmələrin 3-4 formasını işlətmək məcburiyyətindəyəm. Hətta ləhcədən belə qatmaq məcburiyyətindəyəm ki, heç olmasa eyni mənalı sözün 3-4 tərəfini deyək ki, bəlkə birini sən tuta bilirsən. Çünki əsas hədəf nədir? Əsas hədəf sizlərin başa düşməsidir. Əsas hədəf mən sizə demək istədiyim şey sizin qavramaq istəmənizdir. Da bəlağətə çox fikir vermək, elmi səviyyənin yüksək səviyyəsində danışmaq deyil. Bəli, bunu o vaxt tətbiq edirik, o vaxt tətbiq edirik ki, görəsən ki, bu şeyi danışsan, danışdığın insana başa düşəcək. Deməli, qardaşlar, hikmətin ən önəmli şeylərdən biri də əxlaqdır. Dəvət elədiyi insan, dəvət eləyən insan, dəvətçi insan mütləq əxlaqlı olmalıdır, yüksək səviyyəli olmalıdır və dəvət elədiyi toplumun içində örnək olmalıdır. Ailənin içində əgər sən örnək deyilsənsə, sadiqliyinlə, sidqiyinlə, dürüstlüyünlə, ibadətiylə, ailənin içində sən dürüst deyilsənsə, təbii ki, sənin danışmağın, dini mərifətlərində fikir bildirməyin o qədər də təsir olmayacaq. Deməli, mütləq hikmət işlətmək istəyiriksə, elm alacaq, ikincisi o elmi danışarkən, İnsanın yaşını, elmi səviyyəsini nəzərə alacaq və danışdığımız yer danışmaq üçün seçdiyimiz zaman da münasib olmalıdır. Əgər bunlara fikir verəliksə, təbii ki, yumuşaqlıq və s. kimi üslub, bunlar da çox önəmlidir. Bunlara fikir verəliksə, inşallah görərsiniz ki, dəvətinizdə tətbiq elədiyiniz hikmət sayəsində çox insanlar İslama gəlir və islah olunurlar. Allah bizə iştifadın adını etsin. Amin. Mədiklərimiz, öyrətim, bildiklərimiz əməl etməyi nəsib eləsin. Amin. Və sallallahu aleyhi və səlləm və barik alə nəbinə Muhammed və alə aleyhi və sahbihi ecməyin.